Qeyd elədiyimiz kimi, Kiyevlə yanaşı Odessa'da hazırda ateş altındadır. Son gələn məlumatlar bundan ibarətdir və bununla paralel olaraq da Azərbaycan vətəndaşlarının təxliyəsi də davam eləyəcək. Təxliyədən də danışaraq, amma ilk olaraq son vəziyyəti sizdən eşitmək istəyirik ki, şəhərdə son vəziyyət necədir? Şəhərdə son vəziyyət gəlgin, stabil olaraq qalır. Gün ərzində bir neçə dəfə həyəcan siqnalı verildi və təxminən bir saat öncə partlayış səsi gəldi və qeyri-rəsmi məlumata görə hava limanı yaxınlığında bir hərbi hissəyə raket düşüb, tam təsdiqlənməmiş məlumat hələ ki, yəni eşitdiyimizə görə. Şəhərə müdafiəsi ciddi şəkildə qurulubdur, blokpostlar, dəniz istiqamətindən gələcək təhlükəyə qarşı, dəniz sahələrinin minalanması, gəmilərdən artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri hamısı vaxtı-vaxtında işə düşür və lazım olan rəqamda düşmən tərəfindən gələn artıq dünən bir düşmənin hərbi təyyarəsi Odessa'nın haradasa 60 kilometrliyində vurulubdu. Bir hərbi gəmi 2 gün öncə batırıldı. Sonra digər bir hərbi gəminin batırılması ilə bağlı informasiya vardı. Belə, yəni gərgin stabil olaraq qalır. Odessa əhalisi, Odessa'nın müdafiə qüvvələrinin də əhval rüzi yüksəkdir. Xüsusən də bugün səhər saatlarında düşmən qüvvələri Nikolayev istiqamətindən ciddi hücuma keçmək istədilər və şəhəri ciddi şəkildə raket atəşi açdılar. Bizim orada öncə fədə bizim soydaşlarımız da var, dostlarımız da var, onlarla əlaqə saxladıq və onlar artıq düşmənin çox ciddi kilər verərək geri oturduğunu bizə bildirdilər və bu da təbii ki, Odessa'daki müdafiənin və şəhər əhalisinin də əhval rüyasının kifayət qədər yüksəkdir. Anar bəy, biz sizdən əvvəl Kiyevə bağlanmışdıq və orada artıq jurnalistlərin də şəhərdən çıxarılması prosesi gedir. Odessa'da buna bağlı vəziyyət necədir? Vətəndaşlar, yəni sakinlər oradadılar mı, yoxsa şəhəri tərk edirlər? İnsanların oradan çıxışı ilə bağlı vəziyyət necədir? Və siz özünüz necə təhlükəsiz ərazidəsizmi? Sizin də çıxarılmağınızla bağlı hər hansı bir məlumat daxil olubmu? Yox, elə bir məlumat daxil olubdur. Şəhərdən çıxanlar artıq çıxıb gedirlər. Qalanlar da yerindədir, həyat öz axarındadır, sabah saatlarında dükanlar istəyir, çörək, səhər saatlarında istəyir, çörək fabrikləri yerindədir, çalışır, işləyir. İşıq, su, kommunikasiya xətləri, hamısı internetimiz yerindədir, hər şey yerindədir. O ki, qaldı çıxarılma məsələsində qalsa, biz 4-5 gündür, mən burada Birlik Diaspora Təşkilatının sədr müavinəyəm həm də, biz çox fəal şəkildə Diaspora Komitəsinin ciddi dəstəyi ilə bu prosesi həyata keçirdik. Hər gün demək olar ki, bizə ilk günlər Odessa vilayətində və şəhərdə yaşayan əhalimizin təxliyəsində çalışırdıq, amma son 2-3 gündə Nikolayevdən və Xarkovdan əsasən gələn məcburi köçkünlərin qarşılanması, onların yola salınması prosesini idarə eləmişik. Yəni hər gün müxtəlif saatlarda yəni bizə zəhlər gəlir, qeydiyyat alırıq və vaxt yer təyin edib insanları toplu şəkildə təxliyəsinə çalışırıq Moldova sərhədinə doğru. Aydındır. Təşəkkür edirik sizə, Anar, minnətdarıq.